10 çarx tarixində hər halda tarixin mədəniyyətə aid fəslində ən böyük ixtirarlardan biri kinodur. Məlumdur ki, bu möcüzənin dünyada ilk dəfə işıq üzü gördüyü ölkələrdən biri də Azərbaycandır. Kino elə böyük uğur qazanmışdı ki, kazinonun binasını boşaldıb kinonun ixtiyarına vermişdilər. Sonra kinoteatrlar tikilməyə başladı və heç şübhəsiz ki, birinci kino seansından ötən 113 il ərzində şəhərimizdə inşa edilən ən böyük kinoteatr 70 illik tarixi olan Nizamıdır. 1940-cı ildə Bədəvi Kinoteatr adı ilə tamaşaçıların istifadəsinə verildi. Lakin çox keçmədi ki, Nizami Gəncəvinin 800 illik yubileyi ilə əlaqədar kino teatrı dahi şairin adı verildi. Və Mədəniyyət Ocağı Nizami adına Bədəvi Kinoteatr adlandırıldı. Daha sonra isə sadəcə Nizami Kinoteatr. İstedadlı memar Mikayıl Hüseynovun layihəsi üzrə şəhərin ən mərkəzi nöqtəsində tikilmiş bu gözəl bina Bakının yaraşığı oldu. Görün, illər ötür ətraf müddət dəyişir. Tramvayları qalan, və layqızlara gəsidir. Dəyişməz qalan 1 saat və bunun bir yaşadır. İstiva deyilir đi. Bu kino teatr Bakililərin çox sevdiyi mədəni istirahət ocağıdır. Qalxanjillərdən başlayaraq Bakı kino studiyasında, sonra Yeni Adalan Azərbaycan filmdə çəkilmiş filmlərin yerəsi bir qayda olaraq bu kino teatrda keçirilibdi. Həmin dövrdə və sonrakı illərdə Nizami KinoTeatrı həm də beynalalq festival qruplarına baxışlar təşkil edirdi. Bu nümayişlərə, kinoya bilet tapmaq necə müşkülə çevirməkdi. Bilet növbələri KinoTeatr binasını əhatə alırdı. Milis xüsusi iş rejiminə keçirilirdi. Elə günlər olurdu ki, Nizamiyə 10 minlərdən artıq tamaşaçı gəlirdi. Nizamidə festival filmləri gedir. Rajkapur gəlib Bakıya, Nizamidə görüş olacaq. Bir sözlə Nizami Bakının ən sərlənən mədəniyyət axarlarından biri idi. Nizami də axşam seanslarında kinoya baxmaq üçün xüsusi hazırlıqlar bura gəlib təchilib gəlirlər. Axşam ah, cəmaət üzünə çıxır. 1920-ci ilin ikinci yarısında kino keçmiş icazə verdirməyə başlanda və teatrlar o dövrdə Nizami bitməcəydi. Öz tənəzzülünə gəldim və çox keçmədi. Yararsız qalmışdı zallar bir təşəbbüs nədir, nə miçərsə, ənd bayır dövrkəminə yaraşdı. Lakin ölkə rəhbərliyi başqalarına laqeyd qalmadı. Bütün başqa sahələrdə olduğu kimi, kinomuzun da yenidən dirçəlib inkişaf etməsi üçün tədbirlər görülməyə başlandı. Azərbaycan Respublikası prezidenti İlham Əliyevin təsdiq etdiyi kinonun inkişafına dair dövlət proqramına uyğun olaraq 2008-ci ildə Nizami kinoteatrında geniş yenidən qurma işlərinə başlandı də budur. 3 il davam edən yenidənqurma işləri başa çatdı. 2011-ci il noyabrın 24-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev xanımı Mehriban Əliyeva ilə Nizami kino mərkəzinin ilk qonaqları və ilk tamaşaçıları oldular. Ölkə başçısı görülən işləri yüksək qiymətləndirdi. Yeni mədəniyyət ocağının gələcək fəaliyyətinə xeyir-dualar dilədi. Nizami Kino Mərkəzi beynəlxalq standartların ən yüksək səviyyəsinə uyğun şəkildə qurularaq tamaşaçıların istifadəsinə verilib. İndi Nizami ən müasir təsvir və səs texnikası ilə təchiz olunmuş baxış salalarından tamaşaçı üçün maksimal komfort yaradılmış mədəniyyət ocağıdır. Gəlin bu mədəniyyət ocağına kiçik bir ekskursiyaya çıxaq. Hazırda böyük zal 500 yerlik tamaşaçı salonudur. Bu cümledən 100 yerlik amfiteatr və lojiyalardan ibarətdir. Böyük zalın yerləşdiyi 2-ci mərtəbədəki rahat kafedə tamaşaçılar bir fincan kofe və şirniyyatla vaxtlarını keçirə bilərlər. Bu kiçik səhnədə nə vaxtsa caz, estrada orkestrləri çıxış edirdi. İndi bu səhnə də bərpa edilib. Müstəlik buran film nümayiş imkanı əlavə edilib. 1-ci mərtəbədə yüksək səviyyəli daha 2 zal var ki, bunlardan biri 80, digəri 50 yerlidir. Burada uşaqlar üçün üç də Azərbaycan filmlərinin nümayişi nəzərdə tutulur. 3-cü mərtəbədə kino proyeksiyə qovuşa yerləşir. 4-cü mərtəbə mətbuat mərkəzi. Burada filmlərə tamaşa etməkdən əlavə jurnalistləri işləməsi üçün hər cür şərait, həmçinin kiçik kafe də fəaliyyət göstərir. Böyük salon amfiteatrına və balkonlarına girişlər də bu mərtəbədə yerləşir. 5-ci mərtəbə VIP salon. Burada bütün formatlı filmlərin nümayişi nəzərdə tutulub. 5-ci və 6-cı mərtəbədə 250 yerlik Sinema restoranı Farley Dostareş. Orada yarışıq xidməti ilə yanaşı, kiçik tamaşalar, şou proqramlar və filmlərə baxmaq mümkündür. Bir sözlə, ən müasir imkanlara malik Nizami kino mərkəzi kino sevərlərə və kino sahəsində çalışan sənətçilərimizə çox dəyərli bir hədiyyədir.